Daxili səbəblərdən də Rusiyada zəifləmə davam edir. Rusiyada dəyişikliklər qaçılmazdır. Bu sözləri Milli Strateji Düşüncə Mərkəzinin rəhbəri İsa Qəmbər Kanal 13-ə müsahibəsində deyib. Bu dəyişikliklərin vaxtı bilinməsə də, labid olduğunu deyən İsa Qəmbər onu da əlavə edib ki, Rusiyada rejimin zəifləməsi onların ölkəmizə olan təsir imkanlarını azaldacaq. Çox geniş bir mövzudur. Bütün tərəflərinə hələ qısaca da münasibət bilirsək, çox uzanacaq bu mövzudur. Ancaq gerçəklik budur ki, Rusiyada rejimin zəifləməsi prosesə gedir və orada müəyyən dəyişikliklər qaçılmazdır. İndi bu dəyişiklik 6 ərzində olacaq, yoxsa 2 il ərzində olacaq demək çətindir, ancaq dəyişikliklər qaçılmazdır. Və sualınızın daxilində o səsləndiyiniz tezlikdən mən də razıyam ki, Rusiyada aktarda rejimin zəifləməsi, dəyişməsi, normal bir güvənin Rusiyada hakimiyyətə gəlməsi Moskvanın postsovet məkanına təzyiqini azaldacaq və bu ölkələrdə xalqların daha rahat şəkildə öz problemlərini həll etmək, öz iradələrini ortaya qoymaq imkanları yaranacaq. Bütün postsovet məkanında istisnasız olaraq hər yerdə bu özünü göstərəcək və Azərbaycanın da ciddi təsir edəcək. Bəli, bütün bu postsovet məkanındakı avtoritar rejimlərin arxasında dayanan əsas qüvvə Rusiyadakı avtoritar rejimdir. Həmin qüvvə özünə uyğun qüvvələr formalaşdırır, özünə uyğun qüvvələrlə əməkdaşlıq edir, onların hakimiyyətdə qalmasına dəstək verir ki, bu ölkələri öz nəzərində saxlaya bilsin. Bu, təəssüf ki, acı bir gerçəklikdir. Acı gerçəklikdən Azərbaycan da pay alıbdır və mümkün elətdir bu paydan imtina eləmək, Azərbaycanda xalqın iradəsi ilə prosesləri getməsini təmin eləmək hər birimizin borcudur.